izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Salam əleyküm, sabahınız xeyir olsun. Necəsiz yoldaşlar? Yəqin ki, yaxşı olarsınız. Şükür olun, evet, yaxşı. Bu video Amerika'da olsaydı beğenirdiler, onu beğenmedi. Oh, ye, Cəllabatlı Nazim! Al, qarşısınız! İyi, Bir söz var, deyirlər ki, neyinə məmurun balası yiyib şəhid olmur. Sənin qeyrətinə qurban olur, sənin qadan alaram. Sən onun özünü birimi tutursan, biz anamızın, bacımızın qeyrətini bilən insanlarıq, torpağımızın dəyərini bilən insanlarıq. Demirəm, onlar bilmir. Məmurun yaxşısının qadasını alaram. Amma 1000 dənə məmur ola, 1 dənə kasıbın yerini verə bilməz. Onu da ki, ona görə də kasıbların pisinin qadasını alam. Ateşkəs rejimi təmas xətti boyunca qorunur. Yeni Sabah.az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmisi general-mayor İqor Kanaşenkov bildirib. Dağlıq Qarabağ ərazisində Rusiya sülhməramlı kontingenti üzərinə düşən vəzifəni yerinə yetirməkdə davam edir. Şimal və Cənub zonalarda bütün sutka ərzində monitoring aparılır və 23 nəzarət postu ilə ateşkəs rejiminə riayət olunub olunmaması yoxlanılır, deyə o əlavə edib. İqor Kanaşenkov ermənilərin Dağlıq Qarabağa köçürülməsindən də danışıb. Onun sözlərinə görə sutka ərzində daha 2334 nəfər erməni Dağlıq Qarabağa köçürülüb. Bununla da onların sayı 11 min nəfərə çatıb. Noyabrın 23-də Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva işğaldan azad edilmiş Ağdam şəhərində olublar. Yeni Sabah.az xəbər verir ki, Prezident İlham Əliyev Ağdamın mərkəzində Azərbaycanın 3 rəngli bayrağını ucaldıb. Rusiya heç vaxt Dağlıq Qarabağda Ermənistan üçün mübarizə aparmaq niyyətində olmayıb. Yeni Sabah.az xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru İqor Korotchenko deyib. Onun sözlərinə görə Rusiya Prezidenti Vladimir Putinin Qarabağın və ətraf ərazilərin Azərbaycanın tərkib hissəsi olması barədə açıqlaması Moskvanın münaqişənin əvvəlindən tutduğu mövqeyi təsdiqləyib. Bu, Rusiyanın güya Ermənistanı satması barədə hayküyü salanlara mesajdır. Biz heç vaxt Dağlıq Qarabağda Ermənistan üçün vuruşmağa hazırlaşmamışıq. Putin sadəcə bugün bizə bəziləri tərəfindən ünvanlanan illuziya xarakterli gözləntilərə və qınaqlara cavab verdi. İlk növbədə bütün iradları özünüzə ünvanlayın. Erməni cəmiyyəti, Ermənistan dövləti, erməni siyasi elitası bütün sualları özlərinə ünvanlamalıdırlar, deyə Korotchenko bildirib. Beynəlxalq hüquq baxımından Dağlıq Qarabağ Azərbaycan ərazisidir. Rusiyanın bu məsələ ilə bağlı mövqeyi münaqişənin lap əvvəlindən belli olub, deyə ekspert əlavə edib. Erdoğan böyük zəfərin izindədir. Publikas xəbər verir ki, bu sözləri Yunan general Lambros Tuzoimis katıldığı televiziya proqramında dilə gətirib. Azərbaycanın Türkiyənin dəstəyi ilə Qarabağda böyük zəfər qazandığını qeyd edən general bundan narahat olduğunu gizlətməyib. Eyni şey Trakya və Kipirdə də ola bilər. O, Türkiyə-Yunanistan gərginliyi ilə bağlı danışarkən Ankaranın Suriya, Libya və Dağlıq Qarabağ məsələlərində böyük uğurlara ortaq olduğunu açıqlamaqdan çəkinməyib. Qərbi Trakya'da Türkiyə dostu olan böyük etnik var. Bütün bunlar bizi narahat etməlidir. Erdoğanın böyük zəfərin izində olduğunu anlamalıyıq. General Türkiyə ilə Yunanistan arasında yaşana biləcək münaqişə vəziyyətində ABŞ və Qərb ölkələrindən Yunanistana yardım edilməsini gözləməyinin mənasız olduğunu bildirib.
Ermənistanın Təhsil, Elm, Mədəniyyət və İdman Naziri Aray Karutunyan vəzifəsindən azad edilib. Oxu24.com-un xəbərinə görə bununla bağlı müvafiq fərmanı bugün Ermənistan Prezidenti Armen Sarkisyan imzalayıb. Karutunyanı nazir postunda Vaqram Dumanyan əvəz edib. Bu artıq son bir həftə ərzində Ermənistan hökumətini tərk edən 5-ci nazirdir. Müxalifət onun gedişini müharibədən xeyli əvvəl istəsə də baş nazir Paşinyan onu bugünə dək müdafiə etdi. Bundan artığını isə bacarmadı. Nikol Paşinyan bu məğlubiyyətdən sonra siyasi gücünü itirdi. Yeni Sabah.az xəbər verir ki, bunu Ermənistanın Yerakir Media Telekanalının informasiya və analitik xidmətinin direktoru Gigan Mankyan jurnalistlərə açıqlamasında bildirib. O, parlamentdən kənar siyasi qüvvələrin başnazir Nikol Paşinyanla görüşü zamanı ona Rusiya Prezidenti Vladimir Putinlə əlaqə qurmağı təklif etdiklərini söyləyib. Müharibənin ilk günlərində ondan Paşinyandan Rusiya Federasiya siyasının prezidenti ilə əlaqə saxlamağı istənildi. Heç kimə borclu olmaq istəmədiyini söylədi. Ölkəni belə bir vəziyyətə gətirməkdənsə kiməsə borclu qalmaq daha yaxşı deyildimi? Ermənistanda Paşinyanın yaxın ətrafı müharibə ilə bağlı hər şeyi etiraf edib. Oxu24.com erməni mediasına istinadən xəbər verir ki, Ermənistanın diplomatik çevrələrindəki yüksək rütbəli mənbə EA Daily nəşrinə hər şeyi etiraf edib. Mənbə bunları deyib. Ermənistan 2015-ci ildə danışıqları uzatmaq xətti seçir və nəticədə aprel müharibəsi başlayır. Bu, 44 günlük böyük müharibənin məşqi idi. Paşinyan hakimiyyətini möhkəmləndirən kimi xinə tapşırıqlar verir. Danışıqlar prosesinin məzmununu dəyişdirin. O hesab edirdi ki, əvvəlki rəhbərlikdən fərqli olaraq onun daxili gücü dayanıqlıdır və belə mövqə sərgiləməsi risk daşımır. Beləliklə, Ermənistan Qarabağın statusu, yəni müstəqilliyini Bakının qarşısında şərt kimi irəli sürür. İrəvana siqnallar ötürülür. Danışıqların məzmununu dəyişmək müharibə riskini artırır. Paşinyan isə hesab edirmiş ki, İlham Əliyev blef edir. Həmsədrlər müharibəyə imkan verməz. Ardınca Nikol Xankəndində Qarabağ Ermənistandır və nöqtə deyir. Müharibəyə aparan prosesdə sonuncu akkord Lavrovun münaqişənin mərhələli həll variantı sözlərinin Ermənistan xin tərəfindən təksib edilməsi idi. Nikol dünyaya göstərdi ki, Rusiyanın sözü onun üçün heç nədir və nəticəsi ağır oldu. Əliyevin Nikolun Qarabağ Ermənistandır iddiasına həmin vaxt yox, 2 ay sonra məhz Rusiyada Qarabağ Azərbaycandır və Nida cavabını verməsinin səbəbi bir daha anlaşılır. Pandemiya dövründə 2300-ə yaxın məhkum cəzadan şərti olaraq vaxtından əvvəl azad olunub. Yeni gündən Baku TV-nin məlumatına görə bildirir ki, Ədliyyə Nazirliyindən bildirilib ki, məhkumların və təqsirləndirilən şəxslərin həyat və sağlamlıqlarının qorunması ciddi nəzarətdə saxlanılıb. Dövlət başçısının humanitar siyasətinin təzahürü olaraq imzaladığı əfv sərəncamı ilə virusa yoluxması daha riskli olan yaşı 65-dən yuxarı məhkumların əksəriyyəti azadlığa buraxılıb. 300-ə yaxın məhkum cəzadan şərti olaraq vaxtından əvvəl azad olunub və ya yüngül rejimli müəssisəyə keçirilib. 740 nəfər isə ev dustaqlığı və digər alternativ qəti imkan tədbirlərinin tətbiqi nəticəsində həbsdən azad ediliblər. Cəza siyasətinin humanistləşdirilməsi ilə bağlı yeni qanunvericiliyə əsasən 2000-dən çox məhkum cəzadan tamamilə azad edilib. 3200-dən artıq məhkumun cəza müddəti azaldılıb. Habelə xarici dövlətlərdən olan bir çox məhkumlar karantin rejiminə əməl edilməklə öz ölkəsinə təhvil verilib.
Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov ve BMT Başkatibi Antonio Guterres arasında telefon danışığı baş tutub. Yeni Sabah.az haber verir ki, bu barədə BMT Başkatibinin mətbuat katibi Stefan Dujarik bildirib. Onun sözlərinə görə Başkatib BMT'nin ölkəyə humanitar yardım göstərməyə hazır olduğunu vurğulayıb. Ümid edirik ki, hərbi əməliyyatların dayandırılması humanitar işçilərin bütün ehtiyacı olan insanlara və münaqişədən təsirlənən bütün bölgələrə çıxışını təmin edəcəkdir deyə o bildirib. Daxili İşlər Nazirliyi açıq havada siqaret qadağası ilə bağlı daha bir açıqlama verib. Din mətbuat xidmətindən reporta bildirilib ki, insanların sıx toplaşdığı yerlərdə, bankomat önündə, növbə sıralarında açıq havada maskanı çıxarıb siqaret çəkmək, su içmək, qida qəbul etmək olmaz. Amma parklarda insanların sıx toplaşmadığı yerlərdə siqaret çəkmək, su içmək, qida qəbul etmək qadağan deyil. Lakin insanlara tövsiyə olunur ki, siqareti daha çox siqaret çəkmək üçün müəyyənləşdirilmiş yerlərdə çəksinlər. Küçədə insanlardan kənarda siqaret çəkənlər cərimə olunmur. Sadəcə öncədən yayılan məlumatlar koronavirus pandemiyasının yayılmasının qarşısını almaq üçün tövsiyə xarakterli xəbərdarlıqlardır. Ölkədə noyabrın 21-dən açıq havada maska taxmaq məcburidir. Buna əməl etməyənlər 100 manat məbləğində cərimə olunur. Xatırladaq ki, Din Mətbuat Xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov reporta açıqlamasında bildirib ki, açıq havada maskasını çıxararaq siqaret çəkən şəxslər 100 manat məbləğində cərimələnir.